Sevinç xanım, əvvəlcə dəqiqləşdirmək istəyirəm ki, Qarabağda çox ciddi proseslər gedir. Ümumiyyətlə, siz indi onun bir elementinə toxundunuz. Həqiqətən də 3-cü Qarabağ savaşı ritorikasından söhbət gedir. Biz bir gün eşidirik ki, Paşinyan dünyaya müraciət edir ki, Azərbaycan savaşa başlamaq istəyir. Bir iki həftə keçir üstündən deyirlər ki, biz Qarabağdakı Ermənistan ordusunu çıxaracağıq. Özləri vaxt verirlər ki, sentyabr ayına qədər çıxaracağıq. Azərbaycan hakimiyyəti bir gün böyük sülh təşəbbüsü ilə çıxış eləyir, başqa bir gün təhdid eləyir ki, bizim dediklərimiz, öhdəlikləriniz yerinə yetirilməsə, o zaman biz bilirik nə eləyəcəyik tipində təhdid eləyir. Çox qarışıq bir proses gedir. Nə ilə bağlıdır bu? Mən bu barədə fikirlərimi hörmətli izləyicilərlə paylaşmaq istəyirəm. Əvvəla, hələ ötən ilin dekabrında başlanmış, yadınıza salıram, Brüssel prosesi ki vardı, yəni Rusiyanı kənarda qoyaraq Avropa Birliyinin bəzi hallarda da onun təmsilçisi olaraq səlahiyyət verdiyi, görəv verdiyi Gürcüstanı da vasitəçi eləyərək Azərbaycanla Ermənistan arasında birbaşa danışıqlar yaratmaq və Cənubi Qafqazda sülhə nail olmaq prosesi başlanmışdı. Şərt olaraq biz onun adını qoymuşduq Brüssel prosesi. O barədə ilk söhbətlərdən sonra biz bildirdik ki, biz bu prosesi dəstəkləyirik. Amma yadınızda var, mən bir neçə dəfə ilə sizin efrinizdən demişəm ki, amma heç kimin gözləntisi olmasın ki, bu tezliklə nəticə verəcək bu proses. Bu formatın yaranması yaxşı haldır. Rusiyadan kənarda artıq Azərbaycanla Ermənistanın həm də Azərbaycanın ərazi bütövlüyü təmin olunmaq şərti ilə birbaşa danışıqlara başlaması özü yaxşı haldır. Amma Rusiya nə qədər hələ ayaqdadırsa, tam çökməyibsə, bu proses başa çatmayacaq, nəticə verməyəcək. Çox təəssüf ki, bizim bu proqnozumuz özünü doğrultdu. Rusiya Brüssel prosesini faktiki durdurub, tam aradan qaldıra bilməyib, format qalır. Çünki həm Azərbaycanın, həm Ermənistanın maraqlarına uyğundur, həm də Azərbaycan və Ermənistan rəhbərliyi də başa düşür ki, bu gün hələ ayaq üstə duran kimi görünsə də Rusiya ciddi bir tənəzzülün içindədir, onu da başa düşürlər. Ona görə də o formatı dağıtmırlar, söküb atmırlar o formatı. Brüssel formatı davam edir. Amma Rusiya faktiki ona nail olub ki, Azərbaycan və Ermənistan rəhbərliyinə təzyiq eləyib, Brüssel prosesini yerində sayar bir prosesə çevirib. İndi o sahədə heç bir inkişaf yoxdur. Tam əksinə. İndi Moskva təzədən təşəbbüsü götürür hələ. Həm Azərbaycanla, həm Ermənistanla hansısa separat danışıq aparır, onları 3-cü savaşa həvəsləndirir. Mən əminəm ki, Rusiyadan başqa Cənubi Qafqazda yeni bir savaşın, şərti olaraq 3-cü Qarabağ savaşı adlandırılan savaşın baş tutmasında heç kim maraqlı deyil. Baxın, Avropa Birliyi, ABŞ çox açıq şəkildə mövqeyini qoyur ortalığa və deyirlər ki, onlar yeni bir savaşa qarşıdırlar. Necə olursa olsun, bu tərəflər diplomatiya masası arxasında oturub problemlərini həll etsinlər. Azərbaycan və Ermənistan cəmiyyətindən də bir savaş sifarişi yoxdur. O zaman yalnız bu savaşın baş tutma ehtimalı kimə lazım ola bilər? Rusiyaya. Nəyə görə? Yeni bir cəbhə açılsın. Orada Rusiya özünün həm əhəmiyyətini artırsın Cənubi Qafqazda, həm də diqqət biraz Ukraynadan yayınsın yeni bir cəbhənin açılması nəticəsində. Rusiyanın bu marağı var və mən istisna eləmərəm ki, Rusiya həm ayrılıqda Ermənistana, həm də Azərbaycan rəhbərliyinə belə bir xəbər çatdıra bilər ki, yeni savaş sizin xeyriniz olacaq. Onlara müəyyən vəd də verə bilər. Özdə hər ikisinə eyni vaxtda. Rusiya üçün burada heç bir çətinlik yoxdur. Hər iki tərəfə eyni vaxtda belə bir vəd verə bilər ki, yeni savaşda, məsələn, sizin üçün filan nəticənin əldə olunmağına biz mani olmayacağıq. Məsələn, bunu bizə deyə bilər Azərbaycan rəhbərliyinə. O tərəfə deyə bilər ki, bilirsiniz, o 2-ci Qarabağ savaşında biz tam da yerinə yetirə bilməmişik müttəfiqlik öhdəliyimizi. Biraz özümüz də pərtik. İndi başa düşdük ki, lazımdır. Bu dəfə savaş olsa biz sizi gücləndirəcəyik, filan-filan silahları verəcəyik, filan sizə imkanlar yaradacağıq və Ermənistan da bunu hazırlaya bilərlər. Yəni, ona görə də deyirəm ki, bugün çox qarışıq bir ritorika hökm sürür. Bir gün, özü də fərqi yoxdur, Azərbaycan rəhbərliyində də eyni vəziyyətdir, Ermənistan rəhbərliyində də. Bir gün sülhdən danışırlar, deyirsən bunlar sülh göyərçinidirlər. O birisi gün deməli qarşılıqlı hədələmələr işə düşür.
Ona görə də nə baş verir sualının cavabı çox çətindir. Bulanıq suda balıq tutmaq istəyənlər var. Deməli, Rusiya Brüssel prosesinin qarşısını alır, yeni bir savaş üçün sifariş verir. Azərbaycan və Ermənistan rəhbərliyi də vəziyyəti öz maraqlarına uyğun su istifadə eləmək istəyir. Necə? Burada da məsələn müxtəlif imkanlardan söhbət gedir. Azərbaycan hakimiyyəti bu məsələdə yeri gəlmişkən haqlıdır. Onun indi rejimin başqadır maraqları, amma Azərbaycanın da maraqlarına bu uyğundur. Azərbaycan hakimiyyəti hərbi baxımdan bizim güclü tərəf olmağımızı önə gətirərək, biz güclü tərəfik bu münaqişədə, bunu hər kəs bilir, vaxtı ilə 10 noyabr razılaşması zamanı olmuş şifahi razılaşmaları artıq gündəmə gətirdi. Biz bunu bilmirdik ki. İlham Əliyev bunu açıqladı ki, 10 noyabr razılaşması zamanı şifahi razılaşma da olub ki, deməli o vaxt artıq İlham Əliyev bilirmiş ki, dərhal çıxmayacaqlar oradan erməni silahlı qüvvələr, amma nə vaxtsa çıxacaqlar, belə bir öhdəlik olunmuş ki, həqiqətən də erməni silahlı qüvvələri Qarabağdan çıxsınlar. İndi Azərbaycan hakimiyyəti həm o Rusiyadan aldığı müttəfiq dırnaqarası biz saysaq da, müttəfiqdən aldığı dəstəklə, həm Avropa üçün enerji resursları baxımından önəmli dövlətə çevrilməsi və ordunun gücündən də istifadə eləyərək biraz özünü sərt aparır masanın arxasındakı çıxmanız lazımdır. Əks təqdirdə bilirik nə edəcəyik. Ermənistan nə edir? Ermənistan bir tərəfdən bu müharibə ritorikasından istifadə eləyib öz aləmində Azərbaycan hakimiyyətinin yeni bir savaşa başlamasına əsas olan həmin o erməni silahlı qüvvələrinin oradan çıxarıldığını bəyan edir. Bu çox bic bir gedişdir. Əslində bunun səmimi olmadığına mənim heç bir şübhəm yoxdur. Həmin silahlı qüvvələr daha peşəkar kadrlarla əvəz olunub, onlar elan olunacaq ki, o qondarma Dağlıq Qarabağ Respublikasının cüya peşəkar ordusudurlar. Amma o çağırışçıları oradan çıxaracaqlar. Bəlkə təmirə ehtiyacı olan müəyyən texnikanı da oradan çıxaracaqlar və dünya birliyinə deyəcəklər ki, baxın, indi Azərbaycanın Qarabağda əməliyyat keçirməsi üçün heç bir əsas yoxdur. Çünki biz Ermənistan dövləti olaraq oradan ordumuzu çıxarmışıq. Yox, əgər biz oradan ordunu çıxarandan sonra da Azərbaycan orada əməliyyat keçirmək istəsə, bu olacaq Dağlıq Qarabağda yaşayan cüya yerli əhaliyə qarşı əməliyyata. Baxın, bax, erməni çox bilmişliyi burada öz işini görür. Yəni Azərbaycanı o legitim əsasdan bu yolla məhrum eləmək istəyirlər. O biri tərəfdən paralel olaraq Paşinyan bu kampaniyadan istifadə eləyib artıq o belə deyək tənəzzüldə olan, çöküşdə olan Rusiya dəstəyini Qərb dəstəyi ilə əvəz eləmək istəyir. Yəni bütün dünyaya ki hay salır ki Azərbaycandan bizə hücum ola bilər, yeni əməliyyat başlaya bilər. Bu kampaniyadan istifadə edib ABŞ-dan, Fransadan, Avropa Birliyindən özünə dəstəyi artırır ki, o çökməkdə olan Rusiya imperiyasının uzun zaman Ermənistanın aqressiv siyasətinə verdiyi dəstəyi bu dəfə Qərbdən ala bilsin, onun yerini doldursun. Buna nail olmaq istəyir. Və nəhayət, Paşinyan həm də bu yaranmış situasiyanı erməni xalqını belə deyək, psixoloji olaraq biraz da əzib Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazırlamaq üçün istifadə edir. Yəni, Azərbaycandan olan o müharibə təhlükəsini biraz da şişirdərək təqdim eləyir ki, Azərbaycan hakimiyyəti savaşa hazırlaşır, bəhanə axtarır, bax, budur elə az qalıb ki, bizə hücum olacaq, bilir ki, erməni xalqı vuruşmaq istəmir. İkinci Qarabağ savaşında rəsmən 10 mindən artıq fərari eləyən var, cəmi 60 minlik orduda 10 min nəfərdən artıq fərari eləyən olub. Yəni, rəsmi rəqəmə görə, yəqin ki, hamısını demirlər, rəsmi rəqəmə görə hər 6 nəfərdən biri fərarili edib. Və bilir ki, erməni xalqı vuruşmaq istəmir Azərbaycan xalqından fərqli olaraq. Onları hardasa şantaj edir ki, baxın, Azərbaycan ordusu hazırlaşır, komandolar oradan gəlir, xüsusi təyinatlılar yalama buradan gəlir, hazır olun. Onlar da nə hazır olacaqlar? İstəyir ki, ona mandat versinlər. Artıq bu revanş söhbətini Köçəryanın, Sarkisyanın əlindən alsın və desin ki, yaxşı, əgər savaşmaq istəmirsinizsə, onda biz doğrudan da Azərbaycanın ərazi bütövlüyünü tanımaqla bir sülh sazişinə getməliyik. Və mənim dediyim bu versiyanı gücləndirən bir faktor da odur ki, Paşinyan paralel olaraq, intensiv olaraq
Türkiyə ilə danışıqları davam elətdirir. Və yeri gəlmişkən, hörmətli izləyicilərin nəzərinə çatdırmaq istəyirəm ki, Ermənistan-Türkiyə danışıqları əgər prosesin başlanğıcında Rusiyanın patronajı altında, onun himayəsi, qəyyumluğu ilə keçirilirdisə, indi artıq müstəqil proses kimi gedir. Türkiyə də maraqlıdır bu işdə, Ermənistan da maraqlıdır. Deməli, Paşinyan əgər tək bizimlə yox, həm də Türkiyə ilə sülh sazişinə gəlməyə hazırlaşırsa, Azərbaycan hakimiyyətindən, Azərbaycan ordusundan gələn təhlükəni özü qəsdən şişirdərək erməni xalqına təqdim edir ki, onlar tez, tələsiz şəkildə Paşinyana o kart blanşı versinlər, o mandatı versinlər ki, yaxşı, biz üçüncü savaş istəmirik, nə istəyirlərsə onu ver. Qarabağ ərazisindən erməni silahlı qüvvələrinin çıxmağıdır, çıxsın. Fikir verin, böyük bir etiraz yaratmır. Həmin o müharibə təhdidi olmasaydı, indi İrəvanda böyük aksiyalar olardı ki, necə yəni? Biz o zaman Qarabağda yaşayan erməniləri qurban veririk və s. pafoslu çıxışlar olardı, müharibə təbliğatçıları revanş istəyərdilər. Amma bugün rəsmən elan edir Ermənistan ki, biz sentyabra qədər oradan çıxacaq. Nə qədər formal olsa da, bu formallığın özü də bir nəticədir axı. Amma Ermənistan cəmiyyətindən böyük bir təpki yoxdur. Paşinyan həm də buna nail olmaq istəyir. Bütün bu analizlərlə yanaşı, mən demək istəyirəm ki, əziz həmvətənlər, regionda və dünyada vəziyyət o qədər qarışıqdır ki, həqiqi hərbi əməliyyatları da heç vaxt, xüsusən indiki situasiyada istisna eləmək olmaz. Məsələn, tərəflər hesab eləyə bilərlər ki, bu blefdir, qorxutmaq cəhdidir, amma birdən elə bir situasiya yarana bilər ki, doğrudan da hərbi əməliyyatlar başlaya bilər. Ona görə də Azərbaycan hakimiyyəti baxmayaraq ki, İlham Əliyev deyir ki, biz silahlar alırıq, müasir silahlar alırıq, amma açığı yer gəlmişən müasir dövrdə bu müqavilələr çox da gizlin deyil, axtarıb tapmaq olur. Bizim arzuladığımız müasir hava hücumundan müdafiə sistemlərinin alınması haqqında hələ də məlumat yoxdur rəsmi mənbələrdə və mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti vaxt itirmədən xüsusilə hava hücumundan müdafiə vasitələrini gücləndirməlidir Azərbaycanda. Azərbaycan əskəri ilə bağlı problem yoxdur. İndi peşəkarlarımız da var, komando birlikləri yaranır, xüsusi təyinatların sayı artır, peşəkarlıq artırılır. İkinci Qarabağ savaşında veteran olmuş əskərlərin bir qismi daimi xidmətə cəlb olunurlar. Bunlar var, biz bunları görürük, amma arxayın olmaq lazım deyil. Dünyada proses dəyişir. Məsələn, bu günlərdə artıq mətbuatda xəbər getdi ki, Ermənistan Hindistandan pilotsuz uçuş aparatları, puaları alır. Yəni, təkcə kəşfiyyat pualarından getmir burada. Hərbi, hücum pualarından söhbət gedir. Hindistandan bunu almağa hazırlaşırlar. İrandan alacaqları istisna deyil. Bu barədə də ehtimallar var. Ona görə də biz düşməni çox küçümsəmirik. Və onun arxasında duran gücün də çox böyük qan itirdiyini qəbul eləyək, amma tam tükənmədiyini də bilək. Məsələn, Rusiyanın əksər belə deyək, qoşun növləri tükənib, amma aviasiyası böyük ölçüdə yerindədir. Bunu biz bilməliyik. Hava hücum silahları, hava hücumundan müdafiə silahları, hansılar ki, Azərbaycanla Ermənistan kimi ölkələrin döyüşünün taleyinə ciddi təsir edə bilər, Rusiyada hələ də yüzlərlə, minlərlə bu silahlar qalır. Ona görə də biz bu diplomatiyada təşəbbüskar olaq, çalışaq, öz mövqələrimizi gücləndirək, amma gerçək savaş ehtimalında kənarda qoymayaq, ordumuzu ən müasir silahlarla, təkcə müdafiə yox, həm də hücum silahları ilə təmin eləyək və keçmişdə olmuş bizim silahların yeni bir olası müharibədə, kaşkı olmasın, mən bunu açıq ifadə edirəm ki, mən yeni bir savaşın hal-hazırda tərəfdarı deyiləm. Hesab edirəm ki, Azərbaycan başqa problemlərini həll edib, güclü tərəf kimi Ermənistanı fakt qarşısına qoymalıdır ki, onun ərazi bütövlüyü tanınsın və Qarabağ üzərində bizim suverenliyimiz də artıq bundan sonra prinsip etibarilə diplomatik yolla da təmin oluna bilər. Buna nail ola bilsə, Azərbaycan hakimiyyəti çox yaxşı. Amma biz savaş ehtimalını tamamilə istisna etməməliyik, savaş variantına da hazır olmalıyıq.